Bu şiiri hörmətli ustad şairimiz, qələm dostum, Məmməd Məcdoğlunun Kimin işi düşür şiirinə cavab olaraq yazmışam. Səbr edək. Çox alış-verişin olub dünya ilə. Qardaş, dövrən çatar, biraz səbr edək. Hər gün şükür edək o bir Allaha. Çin olar arzular, biraz səbr edək. Hər zaman olubdur özün öyənlər, Xalqa zülüm edib, malın yeyənlər, Namərdə alçağa dayı deyənlər, Çin olar arzular, biraz səbr edək. Elə zaman gəlib düzə aman yox, Ağsaqqal yerini bilən, qanan yox, Xalqın güzaranın görən, yanan yox, Çin olar arzular, biraz səbr edək. İnsanın əlində hər iş acizdir, Arifə söz demək, inan, yersizdir. Hər şirin, hər acı qədər işidir. Çin olar arzular, biraz səbr edək. Bir zaman anarlar söz deyənləri, Sel sular usurar bənd bərələri, Süleyman der, xalq unudar dərdləri, Çin olar arzular, biraz səbr edək. Parlaq günəş doğar, Məmməd, səbr edək.